Ukraynanın cənub-şərqindəki hadisələrlə bağlı Moskva və Vaşinqton nümayəndələri arasında müzakirə aparılıb. Axaraz xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. Donbasdakı vəziyyətə görə Amerika Birləşmiş Ştatları administrasiyası ilə kontaktımız oldu. Biz Amerika tərəfinə baş verənləri hər tərəfli şəkildə izah etdik, deyə Ryabkov bildirib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları Rusiyanın Ukraynanın şərq sərhədlərinə ordu toplamasından ciddi narahat olduğunu bəyan edib. Xatırladaq ki, Avropa Birliyinin xarici siyasət rəhbəri Josep Borrell Ukrayna hökumətinə ölkənin şərqində Rusiya yönlü separatçılarla münaqişədə birliyin tərəddüdsüz dəstəyini bildirib. Borrell aprelin 4-də Twitter-da yazıb ki, Ukraynanın xarici işlər naziri Dmytro Kuleba ilə telefonla danışıb. O, Ukrayna ətrafında Rusiyanın hərbi fəaliyyətini ciddi narahatlıqla izlədiyini deyib. Borrell məsələnin Avropa Birliyinin xarici işlər nazirlərinin növbəti iclasında müzakirə olunacağını söyləyib. Aprelin 2-sində isə Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden Ukraynalı həmkarı Vladimir Zelenski ilə telefonda danışmışdı. Biden də Zelenskiyə Amerikanın Ukraynanın suverenliyi və ərazi bütövlüyünü tərəddüdsüz dəstəklədiyini demişdi.